Salam, hər vaxtınız xeyir. Linux əmrləri ilə bağlı olan növbəti dərsimizə yenə xoş gəlmisiniz. Bu dərsdə isə biz əməliyyat sistemində olan proseslər və resursların idarə olunması ilə bağlı olan əmrlərə baxacağıq. Əlavə olaraq sistem əmrlərini də müəyyən qədər göz gəzdirəcəyik. Bu yəqin ki, bizim Linux əmrləri ilə bağlı olan son dərsimiz olacaq. Burada gördüyünüz kimi top əmri vasitəsilə deyir ki, hal-hazırda aktiv olan prosesləri görə bilərik. Yəni istəyirsiniz yoxlayaq necə bir nəticə aldığımızı görək. Məsələn, gördüyünüz kimi hal-hazırda proseslər gedir. Proseslərin ID-ləri eyni şəkildə qeyd olunub. Kim tərəfindən, hansı istifadəçi tərəfindən idarə olunur, onları göstərir. Məsələn, burada bayaq mən MySQL gördüm. Bizdə bir web aplikasiya qaldırdığı üçün eyni şəkildə MySQL-də burada göstərmiş olur. Baxın, gördüyünüz kimi proses bu istifadəçi tərəfindən idarə olunur. Ctrl-Z-yə basaraq bunu dayandıra bilərəm. Top əmrinə oxşar əlavə bir əmr də var. HTTP əmridir. Bu HTTP əmri isə top əmrinin sadəcə daha yaxşı bir interfeysə sahib, vizual olaraq daha yaxşı görünən, belə deyim, bir versiyasıdır, belə deyə bilərsiniz. HTTP əmri standart olaraq kompüterdə yüklü gəlmir. Sadəcə siz elə terminala HTTP yazaraq daha sonra install elədiyinizi qeyd eləyərək də yükləyə bilərsiniz. Burada sadəcə gördüyünüz üzrə ümumi nə qədər task var, nə qədər istifadə olunur, eyni şəkildə ümumiyyətlə uptime və sair dəyərlərini buradan daha belə deyim rahat şəkildə, vizual olaraq daha aydın şəkildə görə bilərsiniz. Bunu da Ctrl-C-dən istifadə eləyərək dayandıra bilərəm. Əlavə olaraq kill əmri var. Kill əmri hansısa bir prosesi dayandırmaq üçün istifadə olunur. Burada siz kill yazırsınız, daha sonra proses ID yazırsınız. Proses ID-də hansı proses dayandırmaq istəyirsə, onun ID-sidir. Məsələn, burada gördüyünüz kimi mən deyək bu prosesi dayandırmaq istəyirdimsə, bu zaman mən 1683 dəyərini qeyd eləyərək onu dayandıra bilərdim. PS əmri var. PS əmri də yenə eyni şəkildə bəzi prosesləri burada belə deyim, xüsusi olaraq bizim istifadəçi tərəfindən idarə olunan prosesləri görmək üçün nəzərdə tutulub. Paralelində eyni şəkildə biz dedik, Kilal vasitəsilə də ümumi bütün prosesləri dayandıra bilərsiniz. Kilal yazdıqdan sonra istifadəçi adını qeyd edəndə həmin istifadəçi ilə bağlı olan bütün prosesləri dayandıra bilirsiniz. Sonra bu gördüyünüz əmr vasitəsilə biz hal-hazırda istifadə olunan belə deyim, ümumi resursu görə bilərik. Məsələn, df-çıx H parametrindən istifadə edərək hal-hazırda belə deyim, hər bir direktor tərəfindən nə qədər resurs istifadə olunub, onu görə bilərik. Bunun daha spesifik bir versiyası var. Burada isə bu əmrdən istifadə edərək spesifik olaraq hansısa bir direktorun nə qədər resursdan istifadə edir, onu görə bilərik. Burada isə eyni şəkildə free çıx m əmrindən istifadə edərək də hal-hazırda olan RAM istifadəsini görə bilərik. Mən istəyirəm digər əmrləri də müəyyən qədər göz gəzdirək. Məsələn, burada permission hissəsində biz nə görəcəyik? Bunlar hansısa bir faylın belə deyim, write, read və execute əmrlərini özündə ehtiva eləyir. Söhbət nədən gedir burada? Hər bir istifadəçinin müəyyən bir fayl üzərində müxtəlif icazələri ola bilər. Məsələn, elə icazələr, elə istifadəçilər var ki, bir faylı sadəcə oxumaq icazəsi olur. Elə istifadəçilər var ki, deyək, fayl üzərində həm də dəyişiklik eləyə bilirlər. Elə də istifadəçilər ola bilər ki, və yaxud da elə bir fayl ola bilər ki, icazəyə sahib olsun. Siz bu faylı execute eləyə bilərsiniz. Execute nədir? İşə salmaqdır. Bunu biz harda görürük? Eyni şəkildə deyək, hansısa bir SSH dəyəri var əlimizdə. Məsələn, bunu öz kompüterimizə yükləmişik və bundan istifadə edərək biz authentication mərhələsini keçmək istəyirik. Bu zaman biz həmin faylın dəyərini belə deyim, permission'ı dəyişməliyik ki, daha sonra onu execute eləyə bilək. Buna bənzər digər mərhələlərdə eyni şəkildə istifadə oluna bilər. Mən sadəcə sizə bəsit bir nümunə verdim. Burada sadəcə chmod yazılır. Daha sonra burada rəqəmlər qeyd olunur. Burada göstərilən rəqəmlər read, write və execute-a uyğun olan rəqəmlərdir. Bunu siz Google-da yazaraq eyni şəkildə detallı tanış ola bilərsiniz. Ondan sonra isə faylın adı verilir. Bunun nəticəsində biz faylda olan icazəni dəyişə bilərik, belə deyim. Burada da eyni şəkildə istifadə olunan digər əmrləri görə bilərsiniz. Bu əmr eyni şəkildə bu formada da yazıla bilər. Burada məsələn sudo chmod deyərək executable, execute oluna bilməsini istədiyimizi demişik. Bu zaman isə script əmrinin əlavə execute icazəsi əldə edilmiş olduğunu görürük. Əlavə olaraq biz burada servisləri idarə etməklə bağlı digər əmrləri də görə bilərik. Systemctl əmrindən istifadə edərək biz hansısa bir servisi işə sala bilərik. Stopdan istifadə edərək də həmin servisin belə deyim dayandıra bilərik. Restart vasitəsilə sistemə restart ata bilərik və statusdan istifadə edərək də hal-hazırdakı servisin status haqqında məlumat əldə edə bilərik. Məsələn, məndə hal-hazırda belə deyim Docker servisi qalxmış olduğundan systemctl əmrindən istifadə edərək mən onun status haqqında məlumat əldə edə bilərəm. Systemctl yazıram, daha sonra status yazıram, daha sonra isə Docker yazıram. Məsələn, systemctl status Docker yazanda mən Docker servisinin, Docker xidmətinin hal-hazırda status haqqında məlumat əldə edə bilirəm. Gördüyünüz kimi hal-hazırda enabled deyir və aktiv olaraq run olunduğu deyir və bunun haqqında digər məlumatları da siz eyni şəkildə görə bilərsiniz. Məsələn, mən systemctl stop yazaraq Docker belə deyim servisini dayandıra bilərəm. Məsələn, stop Docker yazdım. Məndən şifrəni istədi, şifrəni daxil elədim və bunun nəticəsi olaraq mən Dockeri dayandırmış oldum. Daha sonra təzədən status yazaraq da mən o status haqqında məlumat əldə edə bilərəm. Proses servisin belə deyim həcmindən asılı olaraq daha uzun və yaxud daha qısa çəkə bilər. Gözləyə görə necə olur? Amma məsələn Docker socket tərəfindən hal-hazırda yenidən trigger olduğunu deyir. Mən ona görə Docker socketi də eyni şəkildə dayandırmalıyam. Bura qeyd eləyirəm.
və eyni şəkildə yenidən status docker yazsam və gördüyünüz kimi hal-hazırda inaktiv olduğunu, yəni dayandırıldığını buradan görə bilirəm. Bu dərslik bu qədər. Növbəti dərsdə isə biz inşallah Kali Linuxda ümumi sizin qarşılaşa biləcəyiniz hansı problemlər var, onlar haqqında danışmış olacağıq. Növbəti dərsdə görüşəndək.